İnşallah biz keçən söhbətimizdən etibarən başladıq. Allahın izni ilə Şabaniyyə münacatının şərhini eləməyə çalışırıq. Allah güc, qüvvət, ömür versin. İnşallah nəsib eləsin. Sona çatdıraq Allahın izni ilə. Bəli, inşallah Allah nəsib eləsə istəyərik ayın axırına biz. Amma bu elə münacatdır ki, Ramazan ayında da oxunması bir münacatdır. Həzrət Əli əleyhissalamın oxuduğu bir münacatdır. Və qeyd olunur ki, o qədər dərin mənası, o qədər irfani məzmunu var ki, digər günlərdə də, digər aylarda da oxunması tövsiyə olunub. Biz keçən söhbətimizdə qeyd elədik ki, dua başlayır, Bismillahdan sonra başlayır, salavatla. Yəni Allahümmə salli ala Muhammed və ali Muhammed və biz onun haqqında danışmışdıq. İndi növbəti duanın mətni haqqında qeyd eləyəcək və onun haqqında danışacaq. Duada buyurulur ki, وَاسْمَعْ دُعَائِ اِذَا دَعَوْتُكَ Buyurur ki, ilahi, səni çağırdığım zaman məni eşit. وَاسْمَعْ نِدَائِ İdə nədəytuk İlahi, sənə nida etdiyim zaman məni eşit. Sənə dua edərkən, səni çağırarkən məni eşit. Ondan sonra buyurur ki, sənə nida edərkən və yaxud da fəryad edərkən həmin bu fəryadımı, nidamı eşit. Davamında buyurur ki, وَاقْبَلْ عَلَيَّ İdə nəcəytuk İlahi, səninlə münazat etdiyim zaman mənim münacatımı qəbul elə. 3 dənə cümlədir. İnşallah biz bu 3 cümlə haqqında bugün danışacağız. Çalışacağım çox vaxtınızı almayın. Dua başlayır ki, belə deyək ki, ilahi, mən sənə dua edirəm, mənim duamı eşit. Burada məsələ, məqsəd fiziki cəhətdən eşitməkdən getmir təbii ki. Çünki insan üçün eşitmək lazım olarkən, insan kimi bir şey eşitmək üçün onun üçün qulağı olmalıdır, qulağın içərisində sümük olmalıdır, pərdəsi olmalıdır, sinir sistemi olmalıdır, beyni olmalıdır. Bütün bu şeylər olmalıdır ki, qulaq o səsi qəbul eləsin, oradan, nə bilim, o çəkic var, ona vursun, o da, nə bilim, beyni ötürsün, beyin onu qavrasın, başa düşsün. İnsan eşitmə prosesi bu cümlədir. Amma Allah'ta bu cümlə deyil. Allah haqqında nə deyir? Allah səmi'ul. Məsələn deyir ki, Səmiyallahu limən hamidə. Biz zikirlərdən sonra deyirik, ya rükuda deyirik. Səmiyallahu limən hamidə. Yəni nə? Allah ona həmd edəni eşitdi. Və yaxud da Allah ona həmd edəni eşidir. Yəni Allah bizim hər bir səsimizi, hər bir kəlməmizi, danışdığımız hər bir sözü eşidir. Yəni hətta biz pis söz danışanda belə, bizim sözümüzü eşidir. Gizlində danışsaq belə bizim səsimizi eşidir. Ona görə imamlardan biri yoluna gedəndə görür ki, bir nəfər boş-boş danışır. Deyir ki, sən boş-boş danışırsan, amma sözlərin o Allah Taala'nın yanındadır. Sən boş-boş danışır, bu boş sözləri Allah Taala'nın yanına belə deyə göndərmə, məcazi mənada, yan deyəndə məcazi mənada deyirik. Ona görə də burada məqsəd, yəni fiziki cəhətdən eşit yox. Məsələn, bir adamın eşitmə qüvvəsi yerindədir, amma sənə etina eləmir, sənə diqqət eləmir. Deyir ki, mən qulaq as, mən eşit. Yəni, diqqətin məndə olsun. Ona görə də biz dua edərkən deyir ki, ilahi, mənim ləyaqətim olmasa da mən sənə istəyirəm ki, sənin diqqətin məndə olsun. Yəni, nəzərin məndə olsun. Davamında Quran-ı Kərimdə də bu haqda bəzi şeylər var. Məsəl üçün, danışmaq, ünsiyyət haqqında var ki, Allah Taala qiyamətin günündə Allaha verdiyi andlara və əhdlərə riayət eləməyən şəxsdən Allah danışmaz. Onlara nəzər salmaz. Allahın nəzərindən uzaq kimsə varmı? Yoxdur. Amma deyir ki, Allah onlara nəzər salmaz. Allah onları təmizə çıxarmaz. Nəzər salmaz, Allahın görmədiyi bir şəxs varmı? Allah hamını görür. Amma nəzər salmaz nə deməkdir? Yəni diqqətin, yəni rəhmətin onların üzərinə
endirməz. Alimlərdən biri bu barədə olan bənzətməni qəribə bir belə deyək ki, misalla bizə bənzədir. Deyir ki, insanın Allahla danışması, Allaha xitab eləməsi milçəyin insanla danışmasına bənzəyir. Milçəyin insana danışmasına bənzəyir. Milçə insanla danışa bilərmi? Danışa bilməz. İnsan zaten milçəyə diqqət eləmir. Bizim də Allaha danışmağımız, Allaha xitab eləməyimiz ona bənzəyir. Biz deyirik ki, ilahi, bizim səninlə danışmağa ləyaqətimiz yoxdur. Amma biz istəyirik ki, o bəzilər vardır, bəzi aparatlar var ki, böcəklərin səsini eşitmək üçün insanlar xüsusi cihazlardan istifadə edirlər. Yəni, həmin o böcəyin, milçəyin, belə deyək, səviyyəsini enirlər. Biz deyirik ki, ilahi, biz sənin səviyyənə qalxa bilmirik, sənə ləyaqət tapa bilmirik ki, ilahi, biz sənə xitab eləyək. Sən bizi eşit, sən bizə nəzər et ki, mənim ləyaqətim yoxdur, mənim gücüm yoxdur ki, sənin dərgahıva səsimi qaldıram. Ona görə də boş yerə deyil, ona görədir duanın əvvəli elə salavatla başlayır. Məsəl üçün, insanda sual ola bilər ki, Peyğəmbər və Ali Peyğəmbərin salavata ehtiyacı varmı ki, biz onlara salavat göndəririk? Çox gözəl bir bənzətmə var. Deyir ki, stəkandır, stəkan altında da nəlbəki var. Bir stəkanın hamısı doludur. Sən ona su töksən, nə olacaq? O daşır nəlbəkiyə töküləcək. Deyir ki, Allahın rəhməti Peyğəmbər və Ali Peyğəmbərə bu cür nədir? Bütün hər bir şey əhatə edib. Onların üzünə rəhmət gəldi deyilsə, aşıb daşır, o yerə tökülür, lazım olan nə bilim ağacların dibinə tökülür, o da bizim üçündür. Biz onlara təzədən rəhmət göndəririk, o təzədən bizə qayıdır. Diqqət eləsək, 3 dənə şey deyir. İlahi, duamı eşit, nidamı eşit, münacatımı qəbul elə. Münacata və bunların arasında fərq var. Fərq var. Dua ümumi çağırışdır. Uzağı da çağırmağa deyirlər, dua, yaxını da çağırmağa deyirlər. Uzağı da, yaxını da, uca səslə də, ahəstə səslə də fərq eləmir. Bütün çağırışlara ümumi deyəndə dua ilə deyirik. Nida isə uca səslə çağırmaqdır. Amma uca səslə çağırmaqda məqsəd, yəni bütün varlığıyla çağırırsan. Elə bir vəziyyətdəsən ki, fəryad edirsən. Fənada fiz-zulumat. Quran-ı Kərimdə deyir ki, o zülmətlərdə nida etdi. Kim? Yunus əleyhissalam. Zülmətlərin içərisində nida etdi. İmam Rıza əleyhissalam deyir ki, zülmətlər, nə zülmətdir? İmam Rıza əleyhissalam ki, orada zülmət, zulumat deyir, orada can formasında deyir. Deyir ki, zülmətlərin içərisində. Görsə, imamın təfsiri, imamın baxışı bu cürlə mühümdə. İmam deyir ki, orada qaranlıqlar deyir. Məqsəd nədir qaranlıqlardan? 1, balığın qarnında idi, ona görə qaranlıq idi. 2, dənizin dərinliyində idi, ona görə qaranlıq yerində idi dənizin. Çünki bir mərhələdən aşağı düşəndən sonra dəniz qaranlıq olur. 3-cü, gecənin zülmətidir. Gecənin zülmətidir ki, ona görə Allah Teala 3 zülmət burada birləşmişdir. Balığın qarnı, suyun dərinliyi və gecənin qaranlığı idi ki, həmin o zülmətin içərisində Yunus əleyhissalam Allaha nida eləyirdi. Bəli, yəni tam dərinliyindən belə, tam belə çarəsiz olan halda fəryad ilə daxildən gələn bir sanki içim boşaltma kimi olurdu. Buna nida deyirlər. Bunu eləyənsən, bu təkcə səsin uzalması deyil. Bəzən səsi yavaş deyilsə, amma dediyin səs o qədər ucalır ki, məsələn, nida sözünü Allah Teala gizlində olan nidaya da deyir. İz nədə rabbəhu nidəən xafiyyə. Quranda bir nümunədir. Məryəm surəsinin 3-cü ayəsində buyurur ki, o Rəbbinə gizli bir nida ilə nida elədi, çağırdı. Münacat nədir? Buyurur ki, münacatımı qəbul elə, çox gizli olan duadır. Yalnız təkcə dua da deyil, burada tərif edirsən və iki şəxs arasında, iki tərəf arasında olur.
Məqsəd burada təkcə istəmək deyil. Məqsəd burada ünsiyyətdir. Həzrəti Əli əleyhissalam Nəhcül Bəlağədə Allah Teala haqqında buyurur ki, bəndə yalnız Allahın dediyin qeyd edir, hədisi qudsidir. Bəndə yalnız mənim razılığımı istəsə, mənim bəndəm buyurur ki, Allah Teala'nın dilindəndir. Bəndə yalnız mənim razılığımı istəsə, gecələr və gündüzlər onunla münacat edərəm. Amma diqqət eləsəz, ikisində eşitdir. Duamı eşit, nidamı eşit. Üçüncüsündə deyir ki, qəbul elə deyir. Fəqbəl aleyyə idə nəcəytuk. İlahi, mən səninlə münacat etdiyimdə Nəcva ayəsi deyilən bir ayə var. Orada Nəcvada pıçıltı ilə olan bir şey deyirlər. Gizlində Peyğəmbərlə o ayə var, yalnız Həzrət Əli əleyhissalamın əməl elədiyi ayə, Nəcva ayəsi. Hər kəs Peyğəmbərlə ikilikdə, yəni tək başına söhbət eləmək istəsə, sədəqə çıxarsın, sonra gəlsin, sonradan bu ayə nəsx olunur o öz yerində. Bu ayə, oradakı Nəcva deyilir, gizli söhbət, burada da həmin o söz işlərinir. Nəcəytuk, İlahi, mən səninlə tək danışarkən, mən səninlə gizlində ikili olaraq danışarkən, İlahi, məni qəbul eylə. Mənə üst tut, İlahi. Mənə üst tut, mənə tərəf gəl. Yəni, bu niyə bənzir? Təsəvvür edin, biri ilə danışmaq istəyirsən, o sənə baxmır. O sənə nəzir, ladə sənin yanındadır. Deyirsən ki, İlahi, həmin şəxs deyir ki, mənə bax, mənə tərəf çön. Qəlbi də, bütün diqqətli mənə elə, ikimiz danışaq. İlahi, mən səni çağırıram, məni çağırdığım zaman məni eşit. İlahi, mən sənə nida eləyirəm, nidamı eşit. İlahi, mən səndən diqqət istəyirəm. İstəyirəm sənlə, belə deyək ki, təkbətək danışam, İlahi. Bununla da məndən qəbul elə. İlahi, sən hər şey eşidirsən, amma mən sənin diqqətini istəyirəm, İlahi. Çünki diqqətinin olmasa, dua nə olacaq? Dua ancaq səsdən ibarət olacaq. Şabaniyyə münacatı da bizə öyrədir ki, əvvəl insan dinləyici olduğunu hiss eləsin. Ondan sonra İlahi, mən sənlə danışım. Mən bilməm, bütün ruhumla, bütün bədənimlə, bütün üzvlərimlə hiss eləmək istəyirəm ki, İlahi, sən məni eşidirsən. Sənin mənə diqqətin var, sənin mənə nəzərin var. Ondan sonra mən münacatımı davam edeyim. Allah Teala inşallah bütün münacatlarımızı, dualarımızı, ibadətlərimizi, zikirlərimizi ali dərəcədə qəbul eləsin inşallah.